Türkiye Prezidenti ile Ukrayna Prezidenti arasında 3 saate yakın süren danışıklar sona çıktı ve son olarak hem yerli hem harici medya nümayəndələrinin karşısında mətbuat açıklaması həyata keçirildi. Hazırda baştan mətbuat açıklamasında çıxış edən Türkiye Prezidenti Ukraynanın ərazi bütövlüyünü sonuna kadar desteklediğini qeyd etdi ve bundan başqa çıxışında Recep Tayyip Erdoğan müharibədən sonraki dövrdə Ukraynanın inşa edilməsində Türkiye şirketlerinin iştirakinin geniş olacağına ümit ettiğini ve bunun vacib olduğunu vurguladı. Qeyd edin ki, müharibənin Rusya-Ukrayna müharibəsinin 5-ci gününə təsadüf edilen bu görüşlerde həmçinin iki ölkə arasında müxtəlif sahələrdə əməkdaşlıq da müzakirə olundu və niyyət protokolları da, memorandumları da imzalandı. Həmçinin fəaliyyət göstərən humanitar taxıl dəhlizində müddətinin uzadılması haqqında qərar qəbul edildi.